بسم الله الرحمن الرحيم. الحمد لله وحده، والصلاة والسلام على من لا نبي بعد ما بات. Deməli, əziz qardaşlar, bayram namazı haqqında qardaşlar sual verir ki, bayram namazı necə qılınır? Yəni, bayram namazında neçə təkbir edilir və həmçinin də hansı suralar oxunur? Bu haqda istədim qısa məlumat verim sizə. Bayram namazı, yəni sübh namazı kimi fikirləş, iki rükətdən ibarətdir və səsli namazdır bayram namazı. Və bayram namazında birinci rükətdə ilk təkbirlə bərabər 7 təkbir alınır. İkinci rükətdə isə 5 təkbir. Yəni, qılınış forması belədir. Təkbir aldın, Allahu Akbar dedin, namaza daxil oldun. Subhanəkə duasını, istiftah duasını oxuyursan. Və sonra istiftah duasından sonra 6 dəfə təkbir alırsan. Allahu Akbar, Allahu Akbar, Allahu Akbar, Allahu Akbar, Allahu Akbar, Allahu Akbar. Sonra Fatihə surəsini oxuyursan. Və Fatihə surəsindən sonra Peyğəmbər sallallahu aleyhi və səlləm bayram namazlarında, yəni varid olan hədislərdə Peyğəmbər sallallahu aleyhi və səlləm Qaf surəsini və Qələm surəsini oxuyardı. Və bəzi rivayətlərdə Peyğəmbər sallallahu aleyhi və səlləm cümə namazında, bayram namazında həmçinin Ələ surəsi və Qaşiyə surələrini oxuyardı. Fatihə surəsindən sonra bu surələrdən birini oxuyursan, sonra ruku edirsən və səcdə edirsən və sonra ikinci rükətə qalxırsan. Təbii ki, ikinci rükətə qalxanda Allah Akbar deyilir. Və bu Allah Akbar namaza qalxmaq üçündür. Qalxandan sonra ikinci rükətdə 5 dəfə təkbir alırsan. Allahu Akbar, Allahu Akbar, Allahu Akbar, Allahu Akbar, Allahu Akbar. Təkbirlərdən sonra yenidən Fatihə surəsini oxuyursan və Fatihədən sonra ikinci Qaşiyə surəsini oxuyursan və yaxud Qələm surəsini və sonra ruku edirsən və səcdə edirsən və təşəhhüd edirsən, sonra salam verirsən. Və bayram namazından sonra sünnətdir ki, həmçinin də xutbə olsun. Və təbii ki, əgər pandemiya ilə əlaqədar insanlar evlərində bayram namazını qılarlarsa, belə məqamda xutbəyə ehtiyac yoxdur. Allah aləm, ola daha doğrusun qılır. Yəni, sünnədə varid olan formada bayram namazı belə qılınır. Allah aləm, ola daha doğrusun bilir.